Salam dostlar, ben Ferit Kazımlı. Bu PHP dersinde biz dəyişkənlərin məlumat növləri haqqında öyrənəcəyik. Əvvəla OneSaver-imizi aktivləşdirdik. Məndə OneSaver artıq aktivdir. Daha sonra yenə OneSaver-i quraşdırdığımız bank qovluğuna daxil oluruq. Sizə qısaca burada deyim. Mən artıq hər dəstə, yəni mən bunu sizə deməyəcəyəm. Yəni OneSaver-i quraşdırdığımız dəstə yadınızdansa OneSaver-imizi C diskinin altındaki altında WAMP qovluğuna daxil faillərini saxlamışdıq. Və demişdik ki, PHP faillərini da WAMP-in içərisindəki www qovluğunun altında yerləşdirməli. Yəni bunu hər zaman yadınızda saxlayın. Artıq hər dəfə də bunu təkrarlatmaq istəmirəm. Və bunu da dedikdən sonra, artıq bildikdən sonra keçəyik. Keçən dərsdə test adında bir qovluq açmışdıq, yaratmışdıq. Onun daxil olalım və test PHP-ni notepad editləri vasitəsilə açalım. Açdıqdan sonra dərsə başlaya bilərik. Əvvəla bu məlumat növləri haqqında sizə qısaca bir məlumat verim. Yəni, hər bir proqramlama dilində olduğu kimi, PHP-də də daşıdığı məlumatlara görə öz məlumat növləri vardır. PHP 6 məlumat növü ilə iş görür. Bunlar hansılardır, sırasıyla öyrənəyik. İlk növ integer növüdür. Yəni, integer növü əslində bizim dildə tam ədədlərdə demək olar, tam ədədlər növü də demək olar. Məsələn, tam deyək 5 və yaxud da ki 5. Yəni, dəyişkənin daşıdığı tam ədədlərdən ibarətsə, deməli, bu dəyişkən integer növünə, yəni tam ədədlər növünə daxildir. Yəni, burada mənfi nisbət, yəni bütün tam ədədlər burada götürülür. İkinci növ isə double növdür. Bu növə daxil olanlar isə yəni onluq ədədlər də bura daxildir. Yəni, qısaca bunlar bizim dildə nə deyə bilərik? Onluq yəni ədədlər növü də yiyə bilərik. Bunu onluq ədəd yazalım. Yəni, bərabərdir. Məsələn, nə olsun? 96 tam onda 5 deyək. Və yaxud da ki, yəni, onluq ədəd bərabərdir. Mənfi 65 tam onda 8 və yaxud da 7. Yəni, bütün mənfi və müsbət onluq ədədlər double növünə daxil olur. Üçüncü növümüz isə string növüdür. String növünə daxil olanlar da ki, yəni dəyişkən daşıdığı dəyər əgər alfanumerik ifadələrdən ibarətdirsə, yəni bu string növünə daxildir. Nədir bu alfanumerik? Yəni, məsələn, hər hansı bir hərfdən, işarələrdən və yaxud da ki, rəqəmlərdən ibarət olur. Yəni, bunu qısaca göstərək. Yəni, məsələn, mesaj bərabərdir. Bu, mənim ilk deməkdə buna nə olsun? Birinci mesajımdır. Yəni, yazıyorlar. String növünə daxil olan məsələndə belə deyək, dəyişkənlər dırnaq işarələri arasında yazılmalıdır. Dəş demək və yaxud da ki, cüt dırnaq işarələri arasında yazılmalıdır. Bu zaman bu string növünə daxil olacaqdır. Yəni, burada da gördüyünüz kimi hərflərdən, rəqəmlərdən və işarələrdən istifadə etmişik. Bir sonraki növ isə nədir? Boolean növü. Boolean növü də ki, iki dəyə daşıyır. False və yaxud da ki, true. Yəni, səhv və yaxud da ki, doğru dəyərlərini daşıyır.
Buna aslında ben bilim diline gelen ne olursa mantıksal rö mantıki rö aslında buna diyebilirim. Mantıki rö debaş olar. Ya da böyle yok diyelim. Var durum. Var durum bu. Vardım. Bu taksi 0 yazalım ve bunu localhost'ta yapmayalım. Localhost'ta da kurulup yine buradan test tool'u asalım ve test php'li işledim. Ve burada gördüğünüz gibi ekrana boolean false yazdı. Boolean növünü daxilim ki taşıdığı değer ise false'dır. Yani burada vardım funksiyası da işe yarıyor. Vardım funksiyası değişkenleri məlumat növlərini və daşıdığı dəyər haqqında bizə məlumat verir. Aday və object növlərini isə bir sonraki dərslərdə öyrənəcəyik. Bunları da sırasıyla sizə danışacağam. Bugünlük dərsimiz də bu qədər. Gələn dərsdə görüşmək.